İndi təqdim edəcəyimiz sujetdə Biləsuvarın Nərmankənd kəndindəki acınacaqlı vəziyyətdə olan iki təhsil ocağına danışacağıq. Baxımsız qalan məktəb binaları şagirdlərin normal təhsil almalarına əngəl yaradır. Ardananı sujetdən izləyək. Rayon mərkəzindən 20 kilometr aralığında yerləşən Biləsuvarın Nərmancan kəndində 4400 nəfərdən çox əhali yaşayır. Kənddə 1 tam orta, 1 ümumi orta məktəb fəaliyyət göstərir. Sakinlərinin gileydolu müraciəti ilə üz tutduğumuz Nərmancan kənd ümumi orta məktəbində vəziyyət düşündüyümüzdən də acınacaqlıdır. 23 il əvvəl kənd sakinlərinin və müəllim kollektivinin bircə daxili imkanlara hesabına Çiykərpijdən inşa olunan 60 şərli məktəb uyğunlaşdırılmış bina kimi istifadəyə verilib. Elə o vaxtdan bu günədək baxımsızlıq üzündən məktəb binası sanki bütün yeniliklərdən və müasirlilikdən uzaq düşüb Otaq kiçikdir, 17 kvadratmetrdən böyük otaq, bir cəmi bir otaq 25 kvadrat. Qalan otaqlar 17 kvadratmetr. 17 kvadratmetrə 23 şagird yer yerləşdirilmişdir. Qanuna görə 60 yerli şagird yerli məktəbə hal-hazırda 229 şagird var. Bu məktəbimizdə laboratoriyalar yoxdur. Yəni ə, bizim hər hansı bir dərsimizdə, məsələn, kimya, bioloji kimi dərslərdə laboratoriyadan istifadə etmək istəyirik, ancaq məktəbimizdə bu avadanlıqlar olmadığı üçün ə, dərsimizi ə, tam keçə bilmirik. Qışda yerlərimiz betondur, qışda soyuq olur, kurtka ilə oturmaq məcburiyyətində qalırıq. Partallarımız narahatdır. Fizik tərbiyə dərslərində məsələn məşqul ola bilmirik. İnformatika dərslərində kompüterlərimiz heç yoxdur, deyə bilərəm. Valideynlər də tədrisin keyfiyyətindən razı qalsalar da, ən çox şəraitsizlikdən narazıdırlar. 72 yaşım var. Bu məktəbi bizim hansı uşaqlarımız oxuyub, nəvələrim indi oxuyur. Öz gücümüzə tikmişik. Kərpiçi, kərpiçinə kəsmişik. Aşağısı betondur, özə ninə olur. Bu qış üzünü elə ancaq o aldığım pensiyanı nəvələrimin müalicəsinə vermişəm. Müasir dövrdə bizim məktəbimiz tamamilə deməyəlarşı yararsız vəziyyətdədir və xahiş edirəm ki, bu məktəbin yenisi ilə əvəz olunsun. Təhsil ocağındakı mövcud problemlərdən Şirvan Səliyan Regional Təhsil İdarəsi də məlumatlıdır. Amma buna baxmayaraq müəllim və şagirdlər bundan sonra azı 2 ildə yeni məktəbin tikintisini gözləməli olacaqlar. Salyan Şirvan Regional Təhsil İdarəsi söz verir ki, bu məktəb tikilməsi planlaşdırılıb. 25-ci ildən sonraya salınır. Amma xahiş edirəm bu biraz təzələşdirilsin. Çünki burada şagird çılgığı belədir ki, il və il buğruqda şagird artımı olur. Yerləşdirə bilmirik. İki növbəli tədris qurmuşuq, baxıl onunla belə yenə də sıxlıq var. Bütün bu çətinliklərə baxmayaraq məktəbin ən azı şagirdlərinin sayı çoxdur. Təkcə 2021-ci ildə 9-cu sinif buraxılış imtahanlarının nəticələrinə görə məktəb rayon üzrə 1-ci yer, 2022-ci ildə isə 2-ci yerə layiq görülüb. İnanaq ki, tezliklə bu müqəddəs təhsil ocaqları yalnız məzmununa görə deyil, həm də formasına görə Bləssvarda 1-ci olacaq. Əyyub Türkay, Samir Qurbanov, Zahid Aydınoğlu, Bləssvar